Real Təhlil və İnformasiya Mərkəzi Mir Şahin, hər vaxtınız xeyir. Azərbaycan Respublikasının Ermənistanı sülhə məcbur etmə əməliyyatının yekun mənzərəsinə qürurla şahidlik etdik. Möhtəşəm bir filmin sonunda hərəkət edən möhtəşəm titr siyahısı tək bir zəfər paradı izlədik. Açıq alın və uca başla. Bütün müəlliflər buradaydı. Başda Müzəffər Ali Başkomandan İlham Əliyev olmaqla. Bu parad sosial vəziyyətindən, ictimai-siyasi mövqeyindən asılı olmayaraq, hər kəsi tarixi şəxsə çevirdi. Onun iştirakçısını da, tamaşaçısını da. Azərbaycan Respublikasının Prezidenti, Silahlı Qüvvələrin Ali Başkomandanı Cənab İlham Əliyev. Türkiye Respublikası'nın Prezidenti Cenab Recep Tayyip Erdoğan. Parad nedir? Paradla her bir devlet öz halkına bugününden geleceğinden narahat olmamak, təhlükəsizliyinə görə xof keçirməmək mesajı verir. Bu, hərbi izdiham dövlətin, xalqın özünə məxsus əzələ nümayişidir. Baxın, bu bizim gücümüz, qüdrətimizdir deməsidir. Zəfər paradının əhəmiyyəti isə xüsusidir. Bu parad yalnız hərbi qüdrətimizin göstəricisi və sarsıdıcı zərbələrin nəticəsi olaraq götürülmüş düşmən qənimətinin vitrinə çıxarılması deyildi. Həm də ağır siyasi ictimai yükə, geniş ümummilli miqyasa və beynəlxalq mühitə təsir gücünə malik məzmunlu Türkiyə-Azərbaycan samiti idi. Bizim belə düşünməyə kifayət qədər ciddi əsaslarımız var. Təkcə ona görə yox ki, Erdoğanın səfəri çərçivəsində Türkiyə və Azərbaycan Respublikaları arasında bir-birinə gediş-gəlişin şəxsiyyət vəsiqəsi ilə mümkünlüyü qədər sadələşdirməsinə dək təməl mahiyyətli sənədlər imzalandı. Birinci şəxslərin Şuşaya birgə səfəri kimi niyyətləri yanal olundu. İşğaldan azad edilən ərazilərimizdə bərpa işlərini Türkiyə ilə birgə görmək rəsmən qərarlaşdırıldı. Həm də ona görə ki, həm Erdoğan, həm Əliyev dünyaya yeni beynəlxalq münasibətlər sistemi fazasında milli və beynəlxalq davranış modeli təqdim etdilər. Bu mərhələyə sonra xüsusi qayıdacaq. Hələlik isə bu tandemin dövlətlərin bir-biri ilə maraq üçün yox, həm də mütləq ədalət uğrunda bir araya gəlməsinin ideal şəkil olduğunu deyək. Ortada ikili, üçlü oyun yoxdur. Öz iradəsini qətiyyətlə yeridən dövlət var. Bu qətiyyətli dövlətin haqq işinə açıq siyasi mənəvi dəstək verən, bütün dünyanın gözü qabağında bunu etməkdən çəkinməyən müttəfiq var. İzləyək, hər iki dövlətin liderləri dünyaya yeni baxış, daha doğrusu yeni dünyaya yeni baxış, səmimi, açıq, mərdanə münasibətin nümunəsini təqdim edir. Təkrar edirəm, tribunada ayrı-ayrı iki müstəqil dövlətin rəhbəri danışır. Bir-birindən tam müstəqil iki dövlətin rəhbəri. Mən çox şadam ki, bu paradda mənim dəvətimi qəbul edərək Türkiyə Cümhuriyyətinin Cumhurbaşqanı, əziz qardaşım Rəcəb Tayyip Erdoğan iştirak edir. Eyni zamanda Türkiyədən gəlmiş böyük nümayəndə heyəti iştirak edir və Türk əskər və zabitləri iştirak edir. Bu bir daha bizim birliyimizi, bizim dostluğumuzu, qardaşlığımızı göstərir. Vətən müharibəsinin ilk günlərindən, daha doğrusu ilk saatlarından biz Türkiyənin dəstəyini hiss edirdik. Türkiyə Cumhurbaşqanı Rəcəb Tayyip Erdoğan ilk saatlarda Azərbaycanın haqq işinə öz dəstəyini verdi. Onun açıq, bir mənalı və sərt açıqlamaları Azərbaycan xalqını çox sevindirdi. Mənim qardaşım demişdir ki, bu müharibədə Azərbaycan haqlıdır. Demişdir ki, Azərbaycan tək deyil və Türkiyə hər zaman Azərbaycanın yanındadır. Bu birliyimizin, qardaşlığımızın
təzahürüdür. Türkiye'nin Azerbaycan'a verdiği siyasi ve manevi destek her bir Azerbaycan vatandaşını gururlandırır, sevindirir ve bugün biz birlikte Zəfər Paradında iştirak ederken bir daha bizim birliğimizi hem halklarımıza aynı zamanda bütün dünyaya gösteririk. Kıymetli kardeşim, aziz Azerbaycan halkı, Türkiye, Azerbaycan'ın yürüttüğü mücadeleye en başından itibaren tüm kurum ve kuruluşlarıyla destek vermiş, bütün imkanlarıyla Azerbaycanlı kardeşlerinin yanında olmuştur. Türkiye olarak Azerbaycan'la münasebetlerimizde kendimize her zaman büyük lider Heydar Aliyev'in iki devlet tek millet şiarını rehber aldık. Gazi Mustafa Kemal Atatürk'ün veciz ifadesiyle Azerbaycan'ın kederini kederimiz, sevincini sevincimiz bildik. Bu anlayışla Karabağ'ı 30 yıl boyunca sinemizde yara eyledik. Bugün de bu yaranın kapanmasının sevincini paylaşmak, bu şanlı zaferi birlikte kutlamak için aranızdayız. İki çıxış, tam müstəqil iki dövlətin rəhbəri eyni millətin ürək sözlərini deyir. Qalib məqamında, haqlı kimi. İndi isə məğlubiyyətə uğramış tərəfin, Ermənistanın ehtimali anti-zəfər dırnaqarası paradını təsəvvür eləməyə çalışaq. Nə qədər qeyri-mümkün olsa da. Hansı ənənəvi müttəfiqi onu açıq-aşkar əmin arxeyini dəstəkləyə bilərdi? Hətta Macron Fransası belə bunu etməzdi. Hətta keçmiş Dağlıq Qarabağ dırnaqarası qurumunu, artıq tarixin zibilliyinə atılmış oyuncaq Respublikanı tanıyacağı ilə bağlı təhdid bəyanatları verən bir ovuc avanturist, müsəlman sevməz, türk sevməz dövlətlər belə etməzdi. Burada məsələ heç də yalnız Azərbaycan və Türkiyənin iki dövlət bir millət fəlsəfəsində deyil, həm də iki dövlət bir millətdən əlavə, iki dövlət, bir millət, bir həqiqət platformasındadır. 44 gün ərzində Azərbaycan parlaq qələbə qazanaraq Ermənistanı məqlub etdi. İşğala son qoydu. Bu 44 günün hər günü bizim şanlı tariximizdir. Hər gün Azərbaycan ordusu irəli gedirdi. Hər gün yeni şəhərlər, kəndlər, qəsəbələr, yüksəkliklər azad edilirdi. Azərbaycan əskəri, Azərbaycan zabiti bir amalla vuruşurdu ki, bu işğala son qoyulsun, bu haqsızlığa son qoyulsun, ədalət zəfər çalsın, tarixi ədalət zəfər çalsın və buna nail olduq. Şehitlerimizin fədakarlıqları sayəsində Azərbaycan toprak bütünlüğünü hamdolsun yeniden tesis etmiştir. Artık Azerbaycan toprakları yıllardır hasret kaldığı Terter çayının sularına kavuşmuştur. Şuşa'nın dağlarının başındaki duman artık dertli değildir. Tutsak Harı Bülbül artık özgürdür, daha parlak açacaktır. Köndelen çay artık daha coşkun akacak. Aras türküsünü daha güçlü çığıracak. Karabağ şikestesini okuyan nefesler daha yüksek, daha güçlü çıkacaktır. Azərbaycanın ərazi bütövlüyünün bərpası Türkiyə və Azərbaycanın gələcəyini birləşdirdi. Zəfər paradını iki liderin qəbul etməsi böyük simvolu idi. Bu ucalıqda dayanmağında qalib əskəri iki ali başkomandanın bir ağızdan salamlamasının da rəmzi mənası var idi. Bu zəfər tarixi zəfərdir. Azərbaycan xalqı bu günü 30 ilə yaxın müddət ərzində gözləyirdi. 30 ilə yaxın müddət ərzində əmri gözləyirdi.
Ali Baş Komandanın əmrini gözləyirdi. Və mən dəfələrlə Azərbaycan xalqına müraciət edərkən deyirdim ki, biz daha güclü olmalıyıq və nəyi, nə vaxt, necə etmək lazımdır, biz bilirik. Və həyat bunu göstərdi ki, vaxtı-vaxtında atılmış addımlar bütün gücümüzü səfərbər edib, bir dəmir yumruq yaradıb düşmənin başını əzdik. Müharibə dövründə mən deyirdim ki, bizim dəmir yumruğumuz həm birliyimizi, həm də gücümüzü təcəssüm etdirir. Və bu dəmir yumruq düşmənin belini qırdı, düşmənin başını əzdi. Və bugün biz qəhrəman xalq kimi bu bayramı qeyd edirik. Azərbaycan müzəffər ordusu öz tarixi missiyasını yerinə yetirdi. Ermənistanı məğlub etdi. Ermənistan ordusu demək olar ki, yoxdur, məhv edilib. Və bundan sonra əgər erməni faşizmi bir daha baş qaldırsa, nəticə də eyni olacaq. Yenə Azərbaycan dəmir yumruğu onların belini qıracaq. Yıllardır doğdukları yerlərdən uzaq qalaraq məmləkət həsrətiylə yanıb tutuşan 1 milyon qaçqın, göçkün kardeşimiz artık doğdukları topraklarına dönebilmek için sabırsızlanıyor. İnşallah en kısa sürede bu kardeşlerimizin hasretinin sona ereceğine inanıyoruz. Aziz kardeşlerim, Dağlık Karabağ yıkım, katliam ve gözyaşından başka hiçbir şey getirmeyenlerin de artık akıllarını başlarına toplaması gerekiyor. İndi isə bəzi digər incəliklərə toxunaq. Qələbəyə gedən yoldan çox danışmışıq. Məsələn, Azadlıq Meydanı bir neçə ildir ki, Formula 1 yarışları üçün hazırlanmışdı. Bəzi xüsusi tədbirlər istisna olmaqla bu ərazidə başqa heç bir layihə həyata keçirilmir. Ümumiyyətlə, bu meydanın zəngin salnaməvari tarixçəsi var. Lenin meydanı zamanında sovet nümayişləri, sonradan azadlıq hərəkatının anti-sovet mənzərələri, uca 20 yanvar şəhidlərinin bu meydandan qaldırılaraq dəfnə götürülməsi, müstəqilin ilk illərinin acılı, qıtlıq, qaçqın, köçkün qayğılarının mənzərəsi dək, Azərbaycana gələn yardım karvanlarının qəbul ünvanı, şikəst bir dövlətin parad arzularının 92-ci ildəki iddialı, amma solğun şəkli, yaxın tarixin ən məsuliyyətli məqamlarında dövlət uğrunda vətən naminə bu meydanda çağırılan xalq toplantıları, dövlətə sədaqətsizliyin, xalqın gözü qarşısında ifşası nə qədər qəribə səslənsə də, azadlıq meydanı təkcə məkan deyil, həm də zamandır. Bura özü boyda saatdır. Vaxtın necə sürətlə keçdiyini hiss etmək imkanıdır. Dünyanın ən iti sürət yarışlarının, Formula 1-in start və finish xətti kimi əlbəttə simvolikdir. Azərbaycan öz ərazi bütövlüyünün bərpasına, yeni sürət standartlarına yiyələnərək yaxınlaşdı. Bu mənada biz paradın da təhlilini yəqin ki, yeni xassələri nəzər almaqla aparmalıyıq. Bu paradda biz köhnə müharibə stereotiplərinin, dava avadanlıqlarının, savaş maşınlarının məğlub görkəmdə yeni reallıqlar qarşısından necə keçib getdiyini şahid olduq. Bu, ənənəvi hərb ləvazimatları və düşüncə məhsullarının tarixə yola salınması idi. Burada gələcəkdə silah təchizatının, cəbəxanamızın yenidən təşkilində nəzərə almaq üçün faydalı səbəblər var. Eyni zamanda biz yeni hərb mədəniyyətinin son nailiyyətlərini də gördük. Obrazlı desək, yeni vasitələr, bayraqdarlar, pilotsuz uçan aparatlar tanklara yuxarıdan aşağı baxırdılar. Dəfələrlə az vəsait hesabına, 10 dəfələrlə artıq nəticə əldə etmək, zəfər paradının nümayiş etdirdiyi yeni reallıq həm də budur. Ali tribunanın qarşısından keçən şəxsiyyət isə həm formaca, həm məzmunca milli idi. Modern hərb incəliklərinə tam yələnmiş şəxsi heyət generalı ilə də, əskəri ilə də bizimki idi. Döyüşçümüzün çiyinə çiyin söykəmiş Türk əskəri kimi. Bu paradda bütün genetik kodumuzla iştirak edir, qan yataşımızdan boy verərək qalxan bütün keçmiş xaqanlarımız, paşalarımız, sərkarlarımızla bir cərgədə, bir sırada addımlayırdıq.
her gün başçılık edir. Artık biz öz qalib döyüşçümüzü səmimiyyətlə vəsb etməyə başlamışıq. Praşanya Slavyanka'nın yerini doğma mehter marşlarımız tutub. Başqa vaxt, bəlkə də adi sıra halı, sıra siması deyə qəbul etdiyimiz hərb üz quruluşlarında belə səmavi, ilahi nəsə axtarırıq və tapırıq. Ona görə ki, içimiz değişib, baxışlarımız değişib. Müstəqil Azərbaycanımızın tarixinin, hər birimizin tərcümə-i halının ilk zəfər paradı bizim daxili vəziyyətimizi kökündən yeniləyib. 44 günlük müharibə özünün bir sıra eksklüzivlikləri ilə yadda qalacaq. Məsələn, Şuşanın azad edilməsi əməliyyatı. Ümumiyyətlə, bu müharibədən sonra dünyada etiraf edilən bir Azərbaycan variantı var. Bu variantdan hər bir dövlət özünə lazım olan qədər istifadə edə biləcək. Bu yerdə vəkillər məni daha yaxşı başa düşərlər. Adətən onlar çıxışlarında hansısa məşhur, sınanmış, hazır düsturlara, praktikadan keçmiş hazır işlərə üstünlük verirlər. Azərbaycan işğaldan azad etmə təcrübəsi bu baxımdan əla tədris vəsaitidir. İlham Əliyev qələbəni birlik və həmrəylik zəmininə çevirməyə bacardı. Həm regional birlik alındı, Türkiyə, Rusiya, Gürcüstan və İran Azərbaycanın ərazi bütövlüyünün bərpası zərurəti ətrafında birləşdi, həm də milli birlik, ümumxalq konsolidasiyası. Müharibə günlərində Əliyevin məşhur rəmzi dəmir yumruğunda bütün barmaqlar öz yerində idi. Prezident döyüşçülərə fəxri adlar verərkən, təltif edərkən milli birlik, döyüşçü varisliyini nəzərə almışdı. Məsələn, Polad Həşimov, İlqar Mirzəyev, 2-ci Qarabağ müharibəsinin parlaq şəxsiyyətləri kimi milli qəhrəman adına layiq görülmüşdürsə, İbad Hüseynova bu ad həm də onun 1-ci Qarabağ savaşındakı xidmətlərinə görə verilmişdi. Prezident bununla şərti olaraq 1-ci, 2-ci Qarabağ müharibəsi adlandırılan vahid vətən müharibəsini insanlarda birləşdirdi, fədakarlıqlarda birləşdirdi və ya şəhid ailələrinə, cəbhədən yaralı qaydanlara xalqın kömək etmək arzusu, yardımlaşmaq, əl tutmaq kimi ictimai təşəbbüsləri nəzərə alaraq sərəncam imzalaması da Əliyevin milli birliyə sayğısı idi ki, sonda Yaşad kimi ümumxalq fondunun təsis edilməsi ilə nəticələndi. Yaşad fondu ətrafına bir daha qayıdacağıq. Çünki burada izah olunmalı, xeyli detal var. Bilmirəm, nə dərəcədə uğurlu ifadə olacaq, amma Azərbaycan xalqının 44 müharibə günü soyadı Əliyev idi. Bir ailə kimi, unikal birlik nümunəsi yaşamaqdaydıq. Ona görə də bir məqamı xüsusi qeyd etməyi lazım bilirəm. Xalq, döyüşçü, ordu, güclü iqtisadiyyat, milli ruh, bütün bunlar öz yerində. Amma Azərbaycanın zəfərlə yekunlaşan dəmir yumruq əməliyyatının qələbəsinin rəhni, beyni, qəlbi milli qəhrəmandan da çoxu İlham Əliyevin özüydü. Bunu deməyə əsas verən arqumentlər toplusu xalqdan hər gün prezidentin ünvanlanan müraciətlərdir. Bu müraciətlərdə bir xətt, ana xəttdir. Cənab prezident, siz milli qəhrəmansız. Təsəvvür eləyək, bütün dünya COVID-19-a dayanıb. Bəşəriyyətin heç vaxt olmadığı sükut vaxtıdır. Milçək planetdə uçsa, səsi eşidilər mənzərəsindəyik. Hamının gözü hamıdadır. Və dünyanın bu həssas zamanında, yəni istənilən bir hərəkətin göz qabağında olduğu dövrdə, ən mürəkkəb geosiyasi məkanda müharibəyə başlamaq, milçək uçsa səsi gələr fonunda yeni milliliyin müharibəsinə başlamaq, bütün günclərin, qüdrətli dövlətlərin reaksiyalarının bir mənalı olmayacağını bilə-bilə, məkirli, dünyada hörümçək kimi tor atmış, güclü və hiləgər müttəfiqlərə malik bir quldur terror mahiyyətli düşmənlə savaş açmaq, ən müasir texnologiyalara istinadla və qısa müddətdə onu qələbə ilə başa çatdırmaq. Bax, İlham Əliyev bunu etdi, bacardı. Xalq öz müraciətlərində buna görə Əliyevi baş qəhrəman, əsas qəhrəman, ən böyük qəhrəman hesab edir. Təsəvvür eləyin, lider Azərbaycanı hərbi əməliyyatlara başladığına görə qınaya biləcək bütün dövlətləri elə onların öz iradəsinin nəticəsi tək qəbul edilmiş BMT Təhlükəsi Şurasının qətnamələri ilə zərərsizləşdirdi. Yəni, hələ Azərbaycana sağ ol deməlisiniz ki, sizin də üzünüzü xronik qaralıqdan xilas etdi. Doğrudan da, necə olur ki, qərəzli qətnamələrlə burada insan haqları, söz azadlığı və bu kimi digər yedək problemlərlə bağlı verilən qərarların israrlı yerinə getirilməsi tələb olunur. Amma BMT Təhlükəsi Şurasının 4 qətnaməsinin icrasını tələb edən yoxdur. Nəhayət, Azərbaycan tutaq ki, flankəsin həbsdə qaldığına görə kompensasiya ödə tələbini yerinə getirdiyi kimi işğaldan azad etdiyən BMT qətnamələrini də icra etdi.
Və dünya bununla hesablaşmaqdadır. Azərbaycanı qələbəyə görə ittiham da etmək olmaz. Özü də ona görə yox ki, qalibləri mühakimə eləmirlər. Həm də ona görə ki, ənənəvi erməni platformasına görə Ermənistan Azərbaycanı genositdə ittiham etməli idi. Amma bu baş vermədi. Çünki hər iki tərəfdən etkilər var. Ermənistan rəhbərliyinin rəsmi məğlubiyyət etirafı var, kapitulyasiyası var. Hər şey gün kimi aydındır. Azərbaycan döyüşü daha peşəkar apardığından və yeni zamanın müharibə şərtlərinə uyğun vuruşduğundan itkisi qarşı tərəflə müqayisədə dəfələrlə az oldu. Bu müharibədə rəmzlər də çoxdur. Xəcil Şuşa 8 mayını, qalib Şuşa 8 noyabrına, məğlub Kəlbəcər 1 aprelini, qalib Laçın 1 dekabrına dəyişmək kimi və o cümlədən də Zəfər paradının tarixinin 10 dekabra məhz qondarma Artsaxın öz oyuncaq müstəqilliyini elan etdiyi referendum tarixinə dəyişmək kimi. Amma maraqlı bir rəmzi də mən tapmışam. Bugünlərdə İlham Əliyev siyasi dünya okeanına, BMT-yə dünyanın ilk 5 liderindən biri kimi müzəffər qalibiyyət hesabatı verəndə Ermənistanın zavallı, mağmın, bədbəxt rəhbəri Paşinyan hövzə miqyasında çıxış edirdi. Pozuq bir tərzdə ODKB-yə danışırdı. Səsində də bırak var idi, mikrofonunda da. Bir əli də onu son günlər, son zamanlar tez-tez pərt vəziyyətdə qoyan, hamının ad boy verdiyi telefonunda. Hər iki fragmenti birlikdə xatırlayaq. Bacım. Də. Hörmətli cənab sədir, hörmətli dövlət və hökumət başçıları, xanımlar və cənablar. Qoşulma məhrəkatına üzv olan 120 dövlət adından çıxış etməkdən şərəf duyuram. Yenidən azadlıq meydanının tribunasına qayıdıram. Prezidentin çıxışının bu parçasını nə üçün milli manifest kimi qəbul etdiyimi izah eləməkdən ötürü. Azadlıq meydanında paradlar çox keçirilib. Ancaq bu paradın xüsusi önəmi var. Bu zəfər paradıdır. Bu tarixi hadisədir. Paradların birində mən demişdim ki, parada 2016-cı ildə Lələtəpə yüksəkliyinə qaldırılmış bayraq gətiriləcəkdir. Demişdim ki, gün gələcək və bugün işğal altında olan torpaqlarda qaldırılan Azərbaycan bayrağı azadlıq meydanına gətiriləcəkdir. Və bugün gəldi. Bu tarixi günün şahidi bizik, Azərbaycan xalqıdır. Biz bundan sonra ancaq və ancaq irəli gedəcəyik. Öz çıxışımı məşhur kəlamla yekunlaşdırmaq istərdim. Hər kəs bilir ki, Ermənistan rəhbərliyi biri bundan əvvəl demişdir ki, Qarabağ Ermənistandır və nöqtə. Mən isə demişdim ki, Qarabağ Azərbaycandır. Bugün bütün dünya görür ki, Qarabağ Azərbaycandır. Qarabağ bizimdir, Qarabağ Azərbaycandır. Eşq olsun Azərbaycan ordusuna, yaşasın Türkiyə-Azərbaycan dostluq qardaşlığı, yaşasın Azərbaycan əskəri. Bu kiçik parçada hər şey var. Dünən üçün, bugün üçün, başlıcası isə gələcək üçün. Qarabağ bizimdir. Amma bu heç də yalnız ərazi mənasında anlaşılmamalıdır. Burada Azərbaycan qanunlarını qəbul edərək yaşamağa hazır olan başqaları da bizimdir. Qarabağlı kimi, Azərbaycanlı kimi. Qarabağ bizimdir, bəli. Amma yeni milli təfəkkürün tərkib hissəsi olmaqla. Azərbaycanın Xarici İşlər Naziri Ceyhun Bayramovun ATƏT-in Nazirlər Şurasının 27-ci iclasında dedikləri sosial şəbəkələrdə geniş, amma daha çox negatif çalarda şərh olunmuşdu. Burada təəccübü də bir şey yoxdur. Sosial şəbəkələrdə dərinlik olmur, həcm olur. Nəsə, gəlin xatırlayaq. Nə demişdi Bayramov? Stat gətirirəm. Azərbaycan tərəfi etnik və dini mənsubiyyətindən asılı olmayaraq, bərabər şəkildə və ayrı seçkiliyi olmadan bütün Azərbaycan vətəndaşlarının hüquq və azadlıqlarını təmin edərək, Azərbaycan Respublikasının Dağlıq Qarabağ bölgəsinin ərazilərində yaşayan erməni əsilli vətəndaşlarını ölkənin siyasi, sosial, iqtisadi məkanına yenidən inteqrasiya etməkdə qərarlıdır. Bu baxımdan Azərbaycan Respublikasının konstitusiyası möhkəm hüquqi bazanı təmin edir.
münaqişəyə əhatə etdiyi ərazilərdəki Azərbaycanlı və erməni sakinlərin Azərbaycanın suverenliyi və ərazi bütövlüyü çərçivəsində bir-birinin təhlükəsizliyinə, etnik və dini mənsubiyyətinə hörmətə əsaslanan dinç birgə yaşayışı təmin edilməlidir və sonunda təmin ediləcək. Biz münaqişədən sonraki yeni mərhələyə, yenidən qurma və bərpa mərhələsinə, dinç birgə yaşayışın bərpa mərhələsinə qədəm qoyuruq. İnkişaf və əməkdaşlıq üçün yeni imkanlar meydana çıxır. Həmkarlarımızı və tərəfdaşlarımızı yeni perspektivli reallıqları qiymətləndirməyə və onlardan faydalanmağa çağırırıq. Sətin sonu. Diqqətli və ağıllı tamaşaçı, oxucu, dinləyici üçün proqram xarakterli bəyanatdır. Qalib tərəfin, məğlub tərəfin aqibətinə, vətəndaşlığa qəbul etdiyi kontingentə, insana, onun yeni gələcəyinə görə daşıdığı tarixi cavabdehli hissinin tərcüməsi belədir. Prezident Əliyevin də dəfələrlə istər xalqa müraciətləri, istərsə də dünya mediasına müsahibələrində ermənilərin Azərbaycanın qanunlarına tabi olaraq Qarabağda yaşayacaqları təqdirdə buna qədərkindən dəfələrlə yaxşı yaşayacağını deməsini unutmayaq. O, erməni və Azərbaycanlıların dinc yanaşı yaşaması mövzusundan mütəmadi toxunub. Azərbaycan, Dağlıq Qarabağ münaqişəsi daha yoxdur bəyanatını həm də belə bir perspektivi nəzərə alaraq verir. Yəni, Dağlıq Qarabağda yaşayanlar arasında münaqişə yoxdur. Deməli, ermənilər və Azərbaycanlılar arasında yeni, münaqişəsiz dönəm başlanır. Yeri gəlmişkən, sosial şəbəkələrdə məhz sadədil kontingent üçün nəzərdə tutulan abonentür porsiyaları da var ki, burada tez-tez ermənilərin bəzi rayonlarda niyə yaşamaqda davam etdiyi məkirlə müzakirəyə çıxarılır. Xankəndinin, Xocabəndin, Əsgəranın, daha haraların sadları çəkilir. İdeya sapançıları da tapılır ki, desin, onları oradan, yəni erməniləri oradan köçürmək lazım idi, qələbə tam olmadı və s. Əvvəla unutmayaq ki, Azərbaycanda ayrı-ayrı yaşayış məntəqələri var ki, həmin ərazilərdə də kompakt şəkildə az sayılı xalqların nümayəndələri yaşayır. Əsas odur ki, onlar Azərbaycan öz vətənləri hesab edir və o vətən üçün yaşayır, o vətən üçün şəhid olurlar. Qarabağ Azərbaycanı düşüncəsi də bundan sonra Azərbaycanın qanunlarını qəbul edən ermənilər qarışıq Azərbaycan əhatə etməlidir. Biz belə bir gələcəyə hazır olmalıyıq. Parad davam etməyində olsun. Gəlin bu yerdə ATƏT-in Minsk qrupunun həmsədrlərinin gözlənilmədən peyda olmasına və elə bu kontekstə yanaşaq. Əvvəla onu deyək ki, bu vasitəçi qrup artıq vasitəçi kimi tanına bilməz. Ona görə ki, Dağlıq Qarabağ münaqişəsi yoxdur. Bu qrup isə məhz münaqişəni tənzimləmək üçün yaradılmışdır. Deməli, münaqişə yoxdursa, qrup da yoxdur. İkincisi, ATƏT-in Minsk qrupu münaqişəni tənzimləyə bilmədiyindən Azərbaycan bu missiyanı təktərəfli qaydada öz üzərinə götürdü. Xülasə, prezidentin qarşısına qoyub uşaq kimi danladığı, diplomatik kötəklərə qonaq etdiyi bu şəxslərə baxaq və acıyaq. Son görüşümüzdən uzun müddət keçib. Bu, ötən il olmuşdu. Bu vaxt ərzində bir çox hadisələr baş vermişdi. Birincisi, pandemiya bütün dünyada vəziyyəti tamamilə dəyişmişdi. Bununla yanaşı, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həlli regionda vəziyyəti dəyişdirmişdi. Hazırda regionda tamamilə yeni vəziyyət mövcuddur. Azərbaycan 30 ilə yaxın davam edən münaqişəni həll etdi. Buna güc yolu və siyasi vasitələrlə nail oldu. Mən həmsədr dövlətlərin başçılarından olan Prezident Putinin dedikləri ilə razılaşıram ki, Dağlıq Qarabağ münaqişəsi artıq tarixə qovuşub. Mən də həmin fikirdəyim. Təəssüflər olsun ki, Minsk qrupu münaqişənin həllində heç bir rol oynamayıb. Halbuki bunu etmək üçün Minsk qrupu 28 il ərzində müvafiq mandata sahib idi. Mən son 17 il ərzində danışıqlarda iştirak etmişdim. Lakin müharibə zamanı dediyim kimi, Minsk qrupunun ideyalarla çıxış etmək və yaradıcı olmaq istiqamətində müəyyən fəaliyyət olsa da, bunlar heç bir nəticə verməmişdi. Reallıq bundan ibarətdir. Beləliklə, Azərbaycan bu məsələni özü həll etmişdi. Biz Ermənistanı döyüş meydanında məğlub edərək, işğalçının məğlubiyyətini etiraf etməyə və Ermənistanın kapitulyasiyası hesab etdiyimiz bəyanatı imzalamağa məcbur etdik. Ermənistan iqtidarından başqa ölkənin bütün siyasi qüvvələri də bununla razıdır ki, bu kapitulyasiyadır və onlar bunu alçaldıcı kapitulyasiya adlandırırlar. Əslində bu təxminən belə deməkdir ki, qatar getdi, cənablar. Olmayan başa şlyapa seçməzlər. Fransız müəllim. Həmsədrlər ilk dəfə portfelsiz təsir bağışlayırdılar və onların bir suyu elə Paşinyana çəkirdi. Ya da dəmir dümürə çevrilmiş orden medalların mənasız yaxalığına. Ən gülməlisi isə hansısa Madrid prinsiplərinin xatırlaması idi. Bundan sonra yalnız Bakı prinsipləri var ortada ya da prinsipial Bakı. Qalanı keçmişə yola salınıb.
Prezidentin həm sədrlərin üzünə çırptığı bu həqiqətlərin intonasiyası isə təxminən nə oldu Paşinyan? Rəqs edirdin, yol çəkirdin tonunda və fonunda idi. Münaqişə həll olunub. Azərbaycan bunu hərbi siyasi vasitələrlə etdi. Tez-tez sizdən və rəhbərlərinizdən, eləcə də xüsusi rütbəli rəsmlərinizdən eşidirdim ki, münaqişənin hərbi həlli yoxdur. Mən isə deyirdim, var. Tarix göstərdi ki, mən haqlı idim. Var idi. Fikrimcə, hərbi variant yoxdur deyənlərin indi özləri anlayır ki, var idi. Çünki onlar sadəcə mövcud vəziyyəti olduğu kimi saxlamaq istəyirdilər. Minsk qrupunun həmsədri olan ölkələrin prezidentlərinin bəyanatları olub. Məncə bu, təxminən 10 il əvvəl baş verib. Biz həmin bəyanata dəstək verdik, çünki o müəyyən ümidlər yaratdı. Onlar birgə bəyannama ilə çıxış etdilər və bildirdilər ki, status quo qəbul edilməzdi. Biz dedik, bəli, yaxşı bəyanatdır. Gəlin onun üzərində işləyək, indi isə bunu Ermənistana deyin. Mən sizə və sələflərinizə nə qədər deyirdim ki, gedin deyin ermənilərə çıxsınlar, onlara təzyiq göstərin. Mən ölkələrinizin yüksək rütbəli rəsmlərinə bunu dəfələrlə deyirdim. Gedin deyin onlara, təzyiq göstərin, hələ ki gec deyil. Lakin nə baş verdi? Müəyyən vaxt keçdi, ölkələrinizin liderləri bu sözləri dəyişməyə başladılar. Onlar artıq status quo-nun qəbul edilməzliyi barədə danışmadılar. Onlar dedilər ki, status quo dayanıqlı deyil. Bu o deməkdir ki, status quo onlar üçün qəbul ediləndir. Bunu hansı başqa formada izah edə bilərik? Onlar Akvildə, Muskokada söylədilər ki, status quo qəbul edilməzdir. Sonra da onlar dedilər ki, status quo dayanıqlı deyil. Bu o deməkdir ki, status quo artıq qəbul edilir. Bir çox siyasətçilər hesab edirdilər ki, sülhün qorunması üçün yeganə yol status quo-nun qalmasından keçir. Biz isə bunu dəyişdik. Biz göstərdik ki, status quo güc yolu ilə, şücaət, müdriklik, siyasət, səylərin səfərbər olunması, Azərbaycan xalqının həmrəyliyi, Azərbaycan hökumətinin iradəsi, Azərbaycan xalqının əzmkarlığı, Azərbaycan əskərinin müzəffərliyi sayəsində dəyişdirilə bilər. Haqlı olduğumuzu göstərdik. Sonradan isə əlbəttə Ermənistan kapitulyasiya haqqında imza atmağa məcbur edildi. Onlar bunu heç vaxt könüllü imzalamazdılar. Biz onları məcbur etdik. Minsk qrupu yox, biz və Prezident Putin. Bu, reallıqdır. Prezident Putinin müdaxiləsi və səyləri olmasaydı, bugün ehtimal ki, vəziyyət başqa cür olardı. Lakin biz planlaşdırdığımıza nail olduq. Biz işğal olmuş bütün 7 rayonumuzu qaytardıq. Biz qədim Azərbaycan şəhəri Şuşanı qaytardıq. Biz Hadrut qəsəbəsini qaytardıq. Xocavəndin bir hissəsini qaytardıq. Suqovuşanı və digərlərini qaytardıq. Əslində planlaşdırdığımıza nail olduq. Hazırda isə Rusiya sülh məramları oradadılar və öz fəaliyyətinə başlayıblar. Əliyevin növbəti master klasını həm də Azərbaycan müxalifətinin pozucu əhval ruhiyyəsini idarə edən təbəqə diqqətlə dinləməlidir. Prezidentin Azərbaycan əskərini, Azərbaycan xalqının Qarabağ qələbəsini hər vəclə kölgə altına salmağa cəhd edən bu güruh yavaş-yavaş fəallaşmağa başlayıb. Hətta o dərəcədə fəallaşır ki, ATƏT Minsk qrupunun fəaliyyətini belə müdafiə etməyə özündə dırnaqarası vicdan abır tapır. Güya, Azərbaycan Dağlıq Qarabağ münaqişəsinin həllini bu qrupun iradə zonasından çıxararaq Rusiya bağışlayıb. Baxmayaraq ki, Minsk qrupun əsas məqsədinin Dağlıq Qarabağı müstəqilliyə hazırlamaq, sonda onu müstəqil respublika kimi ermənilərə təhvil vermək təşəbbüsləri açıq aydın idi və buna görə danışıqları sonsuzluğa qədər uzatmağa çalışırdılar. Dağlıq Qarabağ münaqişəsinin həlli ümumiyyətlə həm sədrliyin institutuna yenidən baxmaq zərurəti yaratdı. Minsk qrupu öz mövcudluğu ilə əslində vasitəçilik institutuna sarsıdıcı zərbə vurdu. İndi münaqişələrin həllini səmərəli edən Azərbaycan variantı var. Belə, Dağlıq Qarabağ münaqişəsi artıq yoxdur. Qızğın fazanı dağıntılı, xarabalıqlı post-konflikt periodə əvəz eləyib. Yeni iş sahələri yaranıb və bu təzə tarlada ATƏT Minsk qrupunun həm sədrləri üçün də iş tapılar. Məsələn, erməni xalqının sülhə hazırlanması. Reallıqla onları barışdırmaq istiqamətində ciddi səylər. Azərbaycan qanunlarının erməni dilinə tərcüm edilərək Azərbaycanın vətəndaşlığını qəbul etməyə borçlu olan ermənilərə paylanması. Bu istiqamətdə ciddi maarif işə aparmaq lazımdır. Yaxud həmsədrlər regiona öz ölkələrindən musiqi qrupları gətirə bilərlər. Hər halda faydalı bir işlə məşğul olmaq mümkündür. Əks təqdirdə Minsk qrupunun səmərəsizliyi onları gərəksiz, köhnə, nimdaş, solğun, diplomat çamadanlara çevirəcək. İndi isə Prezident Əliyevin çıxışının sonunda dediyi bir fikrə qayıdaq. Bura gəlmək sizin ideyanız idi. Bunu bir daha kameralar qarşısında deyə bilərəm. Mən Minsk qrupunu səfərə dəvət etməmişəm. Lakin mənə məlumat verəndə ki, Minsk qrupu gəlmək istəyir, dedim gəlsinlər, etiraz etmirəm. Bəlkə onların mənə sözləri var. Beləliklə İlham Əliyev ATƏT Minsk qrupu həm sədrlərinin dişsizliyini, qərəzliliyini, keyfiyyətsizliyini onların üzünə çırpdı və əslində bu görüşlə həmsədrlərin institutu bütün mənasını itirdi. Mənə maraqlıdır.
Ermənistana gedəcəyini və qarşı tərəflə də danışacaqlarını deyən diplomatlar Ermənistanla nə danışacaqlar? Ya da Əliyevin qarşısında acınacaqlı məğlubiyyətə düçar olduqlarını Paşinyana necə təqdim edəcəklər bu məğlubiyyət şərikləri? Axı Fransalı həmsədir, Amerikalı həmsədir kapitulyasiyaya məcbur edilmiş Paşinyandan bu halın o qədər də fərqlənmirdi. Amma doğrudan da həmsədirlərin bugün fayda verə biləcəyi istiqamətlər var. Ermənilərin Azərbaycanın tərkib hissəsi olan Qarabağda yaşaması hələ ki təbii çətinliklərə müşayiət olunur. Hadrutda törədilən təxribatlar. Yeni şəraitdə artıq sırf qanunsuz silahlı birləşmələr kimi Azərbaycan qanunlarını məhkum etdiyi quldurların burnunda hələ Qarabağın özünü müdafiə qondarma ordusu havası var. Prezidentin xəbərdarlığı sadəcə söz deyil. Biz artıq bunu gördük. Dəmir yumruq bunu göstərdi. Xan kəndində ermənilərin kompakt yaşadığı başqa ərazilərdə çaşmaq istəyənlər intihar yolu seçir. İndi mənə məlumat verilib ki, dünən ya erməni yaraqlıları, yaxud dırnaqarası Ermənistan ordusu adlandırdıqları qalıqlar tərəfindən bəzi terror aktları törədilib. Bu, əlbəttə ki, narahatlıq doğurur. Mənə elə gəlir ki, Ermənistan yenidən başlamağa heç bir vəclə cəhd etməməlidir. İki gün öncə şanlı qələbəmizə həsr olmuş hərbi paradda mən söylədim ki, əgər Ermənistan faşizmi yenidən baş qaldırarsa, biz onun başını dəmir yumruqla əzəcəyik. Buna görə onlar çox diqqətli olmalıdırlar ki, hər hansı hərbi əməlləri planlaşdırmasınlar. Bu dəfə biz onları tamamilə darmadağın edəcəyik. Bu, heç kəs üçün sirr qalmalı deyil. Beləliklə, uzun müddət buranı özlərinə qeyri-qanuni toçka kimi işlədən separatizm daşıyıcıları indi qanuna dəvət olunur. Davos standartlarının uğurlu aparıcı dövləti olan avantqard Azərbaycana, dünyanın ən uğurlu təhsil modelini Singapur nümunəsini tətbiq etməyə hazırlaşan, cəmiyyəti bu planetar inqilaba hazırlayan Azərbaycanın qanun ərazisini adaptasiya etmək, asan xidmət, dost kimi mədəniyyətlərə, modern nailiyyətlərə yiyələnmək, 10 noyabra qədər ki, intizamsız, qaydasız, hüquq və qanunsuzluqdan obrazı desək, saç-saqqal basmış zümrə üçün o qədər də asan olmayacaq. Məsələn, yaxşı olardı ki, sadə tuğ ermənisinə tutalım, Viskonti səviyyəsində başa salınsın ki, onların kompakt yaşamaqda davam etdiyi kəndlər düşündükləri kimi anklav deyil. Artıq Azərbaycanın qanun ərazisidir. Burada qanunsuz nə varsa, qanunlulaşdırılacaq. Bu həqiqəti nə qədər tez anlasalar, dəmir yumruq da bir o qədər tez adicə oca çevriləcək. Məsələn, Dövlət Təhlükəsizlik Xidmətinin yaydığı son məlumatda deyilir. Azərbaycanın Xocavənd rayonunun Hadrut qəsəbəsinin şimal-qərb hissəsində meşəlik ərazidə bəzi erməni silahlı birləşmələri qalıbmış. Onların ərazidən çıxarılması üçün Ermənistan tərəfi Rusiya Federasiyası sülh məramlı qüvvələrinin komandanlığına müraciət edibmiş. Azərbaycan tərəfi haqqında bəhs olunan erməni silahlı dəstələrinin ərazidən çıxarılması ilə bütün şəraiti təmin edib. Rusiya sülh məramlı qüvvələrinin hərbi qulluqçuları ağır hava şəraitində həmin əraziyə gələrək səs gücləndirici vasitələrlə meşəli ərazidə olan erməni silahlı dəstələrinə müraciət edib və onların ərazidən təxliyəsi üçün zəruri tədbirlərin görüldüyünü bildirib. Rusiya Federasiyası sülh məramlı qüvvələri atəşkəs rejiminin qorunub saxlanması və itkin düşmüş, azmış olduğu iddia olan erməni hərbçilərinin ərazidən təxliyəsi üçün məsuliyyətlə və yüksək peşəkarlıqla öz üzərinə düşən vəzifələri yerinə getirsə də, həmin erməni silahlı dəstələri ərazini tərk etməyib, əksinə döyüş mövqələri yaradıb və son günlər qeyd olunan ərazidə Azərbaycan tərəfdən mülki xidmətləri həyata keçirən şəxslərə və hərbi qulluqçulara qarşı terror, təxribat və diversiya əməllərini törədiblər. Belə ki, 2020-ci il noyabr 26-sında işğaldan azad olunmuş Xocavənd rayonunun Sur kəndində Müdafiə Nazirliyinin həmin ərazidə xidmət aparan hərbçilərinə ermənilərin qəfil hücumu nəticəsində 3 hərbi qulluqçumuz öldürülmüş, 2 nəfər yaralanmış. Dekabrın 8-də həmin rayonun Hadrut qəsəbəsi yaxınlığında rabitə qurğularının və ötürücü vadanlıqların quraşdırılması işlərinin aparılması zamanı bir hərbi qulluqçu həlak olmuş və Azərsel şirkətinin əməkdaşı ağır yaralanmışdı. Qeyd olunanlara nəzər alaraq, Azərbaycan Respublikasının Dövlət Təhlükəsizliyi Xidməti həmin ərazidə antiterror əməliyyatı keçirmək məcburiyyətində qalıb. Tona, ritorikaya fikir verdiniz yəqin. Kiminsə, nəyinsə, nazıyla oynanılmır. Azərbaycan öz qanuni ərazisində bütün təhlükəsizlik tədbirlərini görməkdə tam sərbəstdir. Dağlara, meşələrə çəkilərək, silahlı müqavimət göstərən və ya göstərməyə hazırlaşan terrorçularla söhbət çox qısa olacaq. Həmsədirlərdən danışırdıq axı.
Düşünürəm ki, bütün bunlardan sonra çağrılmamış qonaqları qapı ardında buraxaq, qaldığımız yerə, zəfər paradı mövzusuna, bu qələbə ehtişamı səbəbiylə Azərbaycana gələn Erdoğanın səfərinin nəticələri üzərinə qayıdaq. Söhbətimizin əvvəlində dedik ki, həm Erdoğan, həm Əliyev Bakıda dünyaya yeni beynəlxalq münasibətlər sistemi fazasında milli və beynəlxalq davranış modeli təqdim etdilər. Bu baxımdan əlbəttə ki, daha ciddi olmaq, bir emosional bayatıya yox, monumental beynəlxalq mənzərə vəd edən ciddi bəyanatlara Erdoğanın və Əliyevin çıxışının, məsələn, bu hissələrinə diqqət yetirmək lazım idi. Bugün əziz qardaşımla söhbət əsnasında eyni zamanda bundan sonraki dövr haqqında da fikir mübadiləsi apardıq və bizim fikrimiz üst-üstə düşür. Biz bölgədə yeni bir iş birliyi platformasını oluşturmalıyıq. Artıq ilkin bəyanatlar verildi. Bu çox tərəfli platforma ola bilər və bu iş birliyi platformasında iştirak edən bütün bölgə ölkələri bundan ancaq faydalana bilər. Ənənəvi, geleneksel Türkiye, Azerbaycan, Gürcistan işbirliği var. Aynı zamanda Azerbaycan, Rusya, İran işbirliği var. Türkiye, Rusya, İran işbirliği var. Yani bütün bu işbirliği platformalarını biz ümumiləşdirib vahid platforma kimi təqdim edə bilərik. Əgər Ermənistan rəhbərliyi müharibədən düzgün nəticələr çıxararsa və öz iddialarından, əsassız iddialarından əl çəkərsə və gələcəyə baxarsa, o zaman onların da bu platformada yeri ola bilər. Biz buna açığıq və müharibədən sonra Azərbaycanın mövqeyi və verilən bəyanatlar bunu deməyə əsas verir. Biz bu səhifəni bağlamalıyıq. Biz bu ədavətə son qoymalıyıq. Bunun təşəbbüskarı biz olmamışıq. Biz sadəcə olaraq 30 il ərzində uluslararası təşkilatlardan dəstək bəkləyirdik. Minsk üçlüsündən dəstək bəkləyirdik. Bəkləyirdik ki, onların qəbul etdikləri BMT Təhlükəsizlik Şurasının qətnamələri yerinə yetirilsin. Ancaq bu olmadı. Sadəcə olaraq nə hərb, nə sülh vəziyyəti davam edirdi, status quo davam edirdi. Biz hərbi yollarla bu status quo-nu dəyişdirdik, düşməni torpaqlarımızdan çıxartdıq, onlara çox böyük zərbə vurduq, onların ordusunu məhv etdik, onların əsas ideoloji sütunlarını məhv etdik. Amma ondan sonra nə etdik? Ondan sonra söylədik ki, biz iş birliyinə hazırıq. Biz yeni bir iş birliyi formatını təşkil etməklə gələcəkdə bölgəmizdə müharibə riskini sıfıra indirə bilərik. Yeri gəlmişkən, oxşar platformanı Türkiyə Prezidenti Parad Tribunasından da səsləndirmişdi. Erməni politikacıların bunu çox iyi təhlil edib, barış və istikrar təməlində gələcəyi kurma konusunda cesur adımlar atmalarını temenni ediyoruz. Ermenistan halkının da kendilerini geçmişin yalanlarıyla avutarak fakirliğe mahkum eden diasporanın esaretinden kurtulmasını diliyoruz. Batılı emperyalistlerin gaz vermesiyle bir yere varılmayacağı görülmeli. Düşmanlık yerine iyi komşuluk temelinde ilişkiler yeniden ele alınmalıdır. Ermenistan halkı Karabağ'da yaşananlardan ders çıkarırsa bu bölgede yeni bir dönemin başlangıcı olacaktır. İlham Aliyev kardeşim Azerbaycan halkının yaşadığı onca acıya rağmen kalıcı istikrar için takdire şayan bir tavır sergilemektedir. Sayın Cumhurbaşkanı'nın bu iyi niyetli çabalarını biz de destekliyor, muhataplarınca değerlendirilmesini arzu ediyoruz. Bu ise o demektir ki, Azerbaycan öz ərazi bütövlüyünü bərpa etməklə, Dağlıq Qarabağ münaqişəsini həll etməklə, yalnız özü üçün deyil, qonşu dövlətlərdən də ötürü güclənmək niyetindədir. Belə ümumiləşdirək, Ermənistan
başkasının Dağlıq Qarabağını dağıntı, xarabalıq, regres, fəlakət səbəbinə çevirmişdi. Azərbaycan isə öz Qarabağını dirçəldərək inkişaf, abadlıq, müasirlik, bəşəri faydalılıq səbəbinə çevirəcək. Bilirsiniz, uğurlar o qədər çox, qazanılan nəticələrin tempi o qədər bicitdir ki, çox vaxt səbəblə nəticə növbələnməsini itirməli oluram. Amma itməməlidir, itirməməliyik. Əliyevin İslahatlar konsepsiyasının 2018-ci ildə start götürən mərhələsini yaddan çıxarmamalıyıq. Bu islahatlar paketi həm rüşvət və korrupsiyaya müharibə elan etməklə cəmiyyətin saflaşdırılmasını, həm xalq-iqtidar münasibətlərinin formaca da, məzmunca da yeni keyfiyyət dövrünə köçülməsinə əngəl olan köhnə futulyarlara, müxtəlif təyinatlı, qılaflı adamlara qarşı açılan savaşı, həm də Dağlıq Qarabağın Azərbaycanın tərkibinə qaytarılması üçün aparılan sülhə məcbur etmə əməliyyatı nəzərdə tuturdu. Azərbaycanın ərazi bütövlüyünün bərpası Əliyevin Azərbaycanın gələcəyini tam əhatə edən platformasının bir bəndi idi. Bugün Cəlilabad rayonunun icra başçısı təsadüfən dırnaqarası iş başında yaxalanmır. Bu zərurətdir. Deməli, 2 il əvvəl təyin olunmuş bəzi şəxslər 2018-ci ilin təyinatı olsalar da yeni zamanın bəhəri yox, yalancı bəhəri ola bilirlər. Deməli, belə adamlar Qarabağ-Azərbaycandır fəlsəfəsində nə hazır, nə də layiqdir. Gəlin indi bir dəqiqəlik mövzudan kənara çıxaq. Sadəcə bir mahnıya qulaq asaq. Deyirlər bülbülə çəmən yaxşıdır, insan üçün lalə zar vətən yaxşıdır. Şair sorma vətən nə də yaxşıdır, adı gəncək ölüm. Dastana döndü, dastana döndü. Şair sorma nədən, vətən yaxşıdır. Adı gəlcək ölüm, dastana döndü, dastana döndü. Mənən ötürü vətən müharibəsinin himninə dönən bu mahnını ifa edən qardaşımızın adı Xudayardır. Artıq onu hamı tanıyır. Mənim bu şəhadət nəğməsini təqdim etməkdə məqsədim var. İstərdim ki, harama, rüşvətə, oğurluğa əl bulaşdırmağa hazırlaşan hər kəs Xudayarın əbədiyyətdən dağlarımıza boylandırıb baxdığı gözlərini, təbəssümünü xatırlasın və əl saxlasın. Xudayar və onun kimi 3000-ə yaxın gənc ona görə şəhid olmayıb ki, yenə də kimsə rüşvət alsın. Haram yalnız yuxumuza qatılanda bizi narahat eləsin. Şəhidlər ona görə şəhadətə yetişməyiblər ki, kimsə onların ruhu naminə, qazilərin adı naminə açılan hesaba girib, Sid Gürə ilə bura köçürülən ianəni insanı uğurlasın. Bugün xalq öz mənəvi əxlaqi həssaslığının pik nöqtəsindədir. Zarafat etməyək. Şəhidlərimiz, qazilərimiz, Azərbaycan və Azərbaycanlı adının zədələnmiş hissəsini əbədi reabilitasiya edərək, baş ucalığını bayraq ucalığına qədər yüksəltmiş bu əbədi varlıqlara nə iləsə kömək etmək, onların yanında olmaq, milli ehtiyaca, ümumxalq hərəkatına çevrilib. Kütləvi informasiya vasitələri, sosial media, ayrı-ayrı blogerlər, bir sözlə, əlində tribun olan hər kəs şəhid ailələrinə, qazi ailələrinə kömək etmək istəyir. Düzdür. Azərbaycan dövləti şəhid və qazi ailələrinə, hərbçi təbəqəyə bütün regionda ən nümunəvi davranış, sosial-iqtisadi immunitetin etibarlığını tam əhatə edən münasibətdir sistemi sərgiləyir. Bu istiqamətdə geniş dövlət dəstək mexanizmləri formalaşdırılıb. Amma xalq canı yananlıq, əl tutmaq, paylaşmaq kimi milli mənəvi təbiyyətindən rəli gələn ali məziyyətlərlə ortadadır. Özü də qayğı arealı, paylaşmaq coğrafiyası dünyanın hər bir ölkəsində yaşayan Azərbaycanlının həyatına, həyətinə qədər toxuna biləcək dərəcədə genişdir. Xarici ölkələrdə yaşayan soydaşlarımız, sahibkarlar, humanitar və digər təşkilatlar şəhid ailələrinin və hərbi əməliyyat iştirakçılarının zəruri ehtiyaclarının təmin edilməsinə maddi, tibbi və digər sosial xərclərin ödənilməsinə yardım sayəsində həmrəyli nümayiş etdirirlər. Prezident dövlət tərəfindən həyata keçirilən tədbirlərə əlavə dəstək verilməsi istiqamətində məhz ictimai ovqatı, milli iradəyə nəzər alaraq, fərdi və kül halında olan istək və təşəbbüslərin reallaşdırılması üçün müvafiq platforma, xüsusi fond təsis etdi. Bu fondun idarəçiliyinin asan xidmətə həval edilməsi isə mənəvi rahatlıq, xalqın xeyrxahlıq və mərhəmət bağlamalarının düz ünvana yetişəcəyinə inam yaratmaqdır. Çünki asan artıq halallıq və aşkarlıqla sinonim kimi anlaşılır. Yaşad fondu yaradılandan dərhal sonra agentliyin rəhbəri Ülvi Mehdiyev realda bütün suallara cavab verdi.
cavablarda ihanet sahəsində şəffaflığın, hesabatlığın və ictimai nəzarətin təmin edilməsi xüsusi sual idi. Yəni, göydən Xudayarın şəhid gözləri, yerdə isə prezidentin qürur yeri olan Asan nəzarət edəcək. Asan könüllüləri hər bir rayonda o ailələrin qapısına gedəcək, yəni onların harasa Asana gəlməyinə, harasa müraciət etməyinə ehtiyac yoxdur. Onların qapısına gedəcək, ehtiyaclarını müəyyənləşdirəcək, sistemə, bu Yaşad Fondunun sisteminə, portalına daxil edəcək və iyanə edən də izləyə biləcək ki, o fondun vəsaiti xara, hansı ailəyə, hansı məqsəd üçün istifadə olundu. İki məsələni təkrar qeyd eləməliyəm. Əvvəla, Asan bütün ölkə üzrə yaratdığı özəklər vasitəsilə hər bir ünvana özü baş çəkəcək. Hər bir ünvana, evə, mənzilə, yəni şəhid və qazi ailəsinin əziyyət çəkib harasa getməsinə lüzum qalmayacaq. İkincisi isə, hər bir ianə verən kəs öz köçürdüyü vəsaiti sona, mənzil başına, şəxsə çatana qədər şəffaf şəkildə izləyə biləcək. Beləliklə, xalq öz istəyi ilə yaradılmış fondun bütün fəaliyyətinə elə özü də nəzarət edə biləcək. İndi isə zəhmət olmasa, bank rekvizitlərini yazın. Kadrda biraz çox saxlayacaq ki, qeyd eləməyə imkanınız olsun. Dekabr 13-dür. Bir gün əvvəl isə Azərbaycanda Ulu Öndər Heydər Əliyevin anım günü oldu. Hamılıqlandıq. Heydər Əliyev Azərbaycan üçün çox böyük işlər görüb. Amma onun Azərbaycan üçün etdiyi ən böyük iş elə Azərbaycanın özüdür. Və 2020-ci ilin anım tarixi həqiqətən də tarixidir. Öndər Heydər Əliyevin qəbrini ziyarət etdi. Onun ruhu qarşısında baş əydi. Ürəyimdə dedim ki, xoşbəxt adamam ki, ata vəsiyyətini yerinə yetirdi. Ulu Öndərin ruhu şaddı bu. Sonda yenidən zəfər paradına qayıtmaq istəyirəm. Bu parad bizim hər birimizi dəyişməlidir. Şikəst vətəndaşın 20% yerinə qayıdıb. Biz artıq tamıq. Mənəvi, bioloji, fizioloji, hərbi coğrafi əlil deyilik. Ənənəvi özlüyümüzdən azı 20% böyüyük. Öz yeni ölçülərimizə öyrəşməliyik. Adət etdiyimiz 20% işğal altında mexaniki düşüncə və davranış tərzimizi mümkün qədər tez tərk etməliyik. Artıq 80% deyilik, 100%-ik. Buna öyrəşək. Vətəndaş kimi, əsas işimiz Azərbaycanlı olmaqdır. 20%-i də üstünə gəlmiş, tam Azərbaycanlı. Salamat qalın.